Sevgi etiraf elə. Sən nə gözəl mələksən, gözəlim. Adın necədir? Nərmindir. Nərmin gözəlim. Səni bəxtəvər olasan. Sağ ol. Bəxtəvər sıralarında durasan, gözəlim. Sağ ol. Yarının adı necədir? Murtzadır. Hə. Necə tanış olmusunuz? Biz baldızımın elə bir ki şeydi, son zəngi idi. Mənim balaca qardaşımın son zəngi idi. Onu götürmüşdü. Biz orada Murtza ilə tanış olmuşuq. Hə, orada bir-birimizə getdik, gəldik. Ondan sonra da hə gəldik, qoyduq. Ay sənə qurban, gözəl bir gündür. Ayaqqabında subayların adını yazmısan, yoxsa siz elə neçə subayın adını yazmısan? Saymadıq ki, valla. Kim var subay çalışmısan ki, yazasan, hə? Bəli. İnşallah bəxtəvər ürək olsun. Onlar da belə sənin kimi gözəl gəlinlər cərgəsinə qoşulsun. Bəxtəvərlərin bəxtəvəri olasan, gözəlim. Sevgi etiraf elə. Nə deyə bilərsən? Bax Murtuza səni izləyəcək efirdən. Nə deyə bilərsən? Nə deyim? Sevirsən. Bəli, sevirəm onu. Necə sevirsən? Çox. Bir də Murtuza səni çox sevirəm. Murtza, səni çox sevirəm. Murtuza gəliniz deyir ki, bir dənəmsən sən mənim, yalnız dilimdə sənsən. İnan ki, qısqanıram, özümə də səni mən. Əgər desə nə elib, qarşında diz çökərəm. Başqasına baxma ha, gözlərini tökərəm, eləmi? Bəli. Gözlərini tökərəm, başqasına baxma. Allah xoşbəxt etsin gözəlim. Sağ ol.